Teşekkürler, çok sağ olun. Biz necə eləməliyik ki, birləşməliyik? Bu deniz mövzu ilə bağlı sual verir. Necə eləməliyik ki, birləşməliyik? Tamam Kurban Bey, o da inşallah sağ olsunlar. Şimdi dikkatle kulağı asıplar ve sualları var, sual verdiler. Çalışarak gelen dereselerde onun sualına cevap verir. O nameni Kurban Bey lütfen koyun. Ben onu mühim miydi? Onu ben işareleyeyim, noktanı koyayım. Buyurun buyurun. Aziz ve mühterem Güney Azerbaycanlılar, lütfen dikkat edin. Güney Azerbaycanlılar, lütfen dikkat edin. Name Fasca'dı ve haradan yazılır? Azerbaycan'ın şergi. Kurban Bey, ben mecburum ki Fasca danışan, Fasca okuyan burasını. Fasca Türkçe. Buyurun buyurun. Azizler, bu bir namedi. Haradan yazılır? Tebriz. Tebriz, fermandehi, mentegeyi, mukavemeti, besici, Azerbaycan'ın şergi. Dikkat edin bu namaya lütfen. Bildiniz daha, yani şergi Azerbaycan Tebriz'dir. Tebriz etrafıyla merkezi Tebriz'dir. Tebriz'in besic, sipaha bağlı olan besic ordu bölümünün başkomandanı demeye, komandanı, küllü komandanı böyle deyir. Böyle yazır araya, yazır bunu Ayetullah Hamneyn'in defterine ve ofisine. Dikkatle kulak asın lütfen. Bir nemayendeci, muhteremi, nehadi, rehberi der umure beynelmiler. Yani kime yazır bunu? Doktor vilayetiye mesela. Ayetullah Hamneyn'in siyasi baş danışmanı, baş müşaviri vilayetiye yollurlar. Ardından Tebriz'den, Şerqi Azerbaycan'ın merkezi Tebriz'den kim yollur? Sipahi pasdaran, yani onun basic bölümünün küllü komandanı yazır. Selamun aleyküm. İki nokta. İhtiramen, nezer be oğucu ciriye. Dikkat edin ha. Bunu da buradan zept edin, alın. Rekord edin, alın. Ve kelime kelimesini 10 defa okuyup dikkat edin. İhtiramen, nezer be oğucu ciriye. Hareket hayi, hüviyet talebiye, tedziye talebani, pantorçizm, der Cumhuriyet İslami İran, min cümle, mentege hayi, Azeri nişin, zarurist, cehet mugabele, ba hareket hayi, tedziye talep ha, der şumar gharbi keşveriman, tertibi ittihaz nemayid, ta ba istifade az asl hakimiyet din o mezheb, موجب جدایی و عدم جرایش مردم عادی و انقلابی آذربایجان به این حرکت شوید. دشمنی تانیین، دشمنین فرلدخلارین، اوینلارین تانیین، دشمنین تلالرین و توزاخلارین تانیاق قارداشلار. تمام؟ دارسون دیگه چی؟ مکتوبتا بله یازدیریر دا مامزار بله. یو بو ترکچسی من دیدم. ترکچسی من دیرم. فاستاسی یازدیریر. اون دی تزمیر ایجیم. ها. Türkçeler yoktu namede. Ben ne dedim Türkçe? Dedim ki düşmenin siz bakın terfendilerine, bakın ne diyorlar fikirlerine. Yok bu mektupta yazılıp ki düşmeni tanıyın, bilirin, bilirin. Ya. Ben yok yok yok. Fas okudukları namede var. Hele feylen nameni tercüme edememişim. Ha, Fabbaz oku deyin ah cemaat bilmir ki düşmen, düşmeci nedir? Feylen ben Türkçe ne demişim? Fakat bu nameni kim yazır? Şərqi Azərbaycan, Mərkəz Təbriz, onun sipaha bağlı olan bəsiz komandanı yazır kimə? Ayetullah Xamneyn'in ofisinə və onun siyasi və hüquqla bağlı və ilgili müşavirinə yazır. Namə gələ bilər, namə getdi Qurban bəy. Qutarmayıb sizlə, buyurun. Yox, qutulmayıbdır, ələn sizlə zəlirəm. Bir daha da oxuyuram. Ehtiramən nəzər və namə budur kumdən, hələ feylə mən təzmir edəmişəm. احترامن نظر به اوجگیری حرکت های هویت طلبی تزیه طلبان پانتورکیسم در جمهوری اسلامی ایران من جمله منطقه های آذرنشین ضروری است جهت مقابله با حرکت های تزیه طلب ها در شمال غربی کشورمان ترتیبی اتخاذ نمایید تا با استفاده از اصل حاکمیت دین و مذهب موجب جدایی و عدم گرایش مردم عادی و انقلابی آذربایجان به این حرکت شوید. او بیر بلوم darısını okuyorum. Niz lazım be zekres cehete mukabele ba seyle. Çünkü nefet korkupla. Cehete mukabele ba seyle gösterişi, gösteriş ve tezye terebi der biyan tude merdum efradi hüviyet kahrad amil bigane bakınız ve zeddedim marifi nemayi. Ta teessüb dini ki der merduma be vufur vücud dared ve tecrübe hay be vücud amede az neşet hay meşrutiyet و انقلاب اسلامی آن را ثابت کرده. این بار نیز به این ترفند متوسل شویم
nezami bayestler Cumhuriye Azerbaycan ve Nakhçıvan افراد را سازمان دهید اوهو. تا در تاریخی از روزنامه های خود به سلاح دین و تا در یکی از روزنامه های خود به سلاح دین و مذهب روی آورده و وارد عمل شوند که بهترین ترفند اهانت به علمه اطهار همان دانشگلارمز دید گروه من دانشه دیگز گباخ و از جمله پیامبر اسلام صلوات الله می باشد سعی نمایید تا امنیت جانی و مالی افراد به کار گرفته شده در این طرح را به هر نحو ممکن تأمین نمایید از شما سربازان گمنام امام زمان و رهبر با خداست اقدام سریعی همه نمایید باخنز اون نامه بلدیره گروهم به یازه چی احترامla kime yazır bunu? Bunu Azerbaycan yazır. Utardınız okumağı. Utardım, tercüme edeyim. Cazı benim name kabağımda olmalı ki tercüme edeyim. Türkçe bununla tercüme edeyim. Hı. Bakınız, böyle yazır Tehran'a. Tebriz Tehran'a böyle yazır. Ehtiramen, ehtiramla... Mağzın deyin, Mahmud Ali Bey, vaxtımız çok azdı. Tamam, sizlere mağzın deseydi yeter. Cümle cümle sözü tercüme yeteri yoktur. Namiye bakım o mühim yerler değil. Namiye getirin lütfen. Tamam. Deyir ki, Azerbaycan'da şiddetle tecziye talepler, yani Azerbaycan'ın istiklalını isteyenler, Güney Azerbaycan deyirik, hareketleri oğuluca yetişirdi. Yani inanılmaz milletin içinde yayılıp ve gelişlenipti. Hara yazır, Tebriz yazır Tehran'da rehberin ofisine. Deyir Azerbaycan'da hüviyet talepler, yani özlüklerini isteyenler, kimliklerini isteyenler, yani Türkçüler, Kiblan adına deyil tercih edilir, yani bölücüler, pan-Türkist bölücüler deyil ki, Azerbaycan'da, Güney'de beter ayaklanıblar ve milletin içine yayılmaqdadırlar. Deyil, ona göre neyle məliyik? Deyil, cəhəti müqabilə, yani müqabilə eləmək için, bu İranı bölənlerle bunların karşısında durmak için, bir işler görməliyik. Hangi işler görməliyik? Ba istifadə az əsli haşmini din və məzhəb, din ilə məzhəbi araya çəkməliyik. Din və məzhəb silahına müsəlləh olmalıyıq. Və bunları dinsiz, imansız və məzhəbsiz olaraq tanıtdırmalıyıq Azərbaycanın inqilabi millətinə ta ki millət bunlara qatılmasın, bunlara qoşulmasın. Deyir, seyli var, seyli. Yani sel, sel kimi millet bu Türkçülere ve Azerbaycancılara ve Azerbaycan, Güney Azerbaycan'ın istiklalını isteyenlere sel kimi katılım var. Ve Azerbaycan'ın çok ihtimalle gelecekte İran'dan tecziye olunması meselesi var, bölünmesi meselesi var. Ona göre neyniye? Din adına hüviyyət xah, yani kimliklerini isteyenler, benim kimi birisini, amili biqane, yani biqane amilleri, yabancı amilleri kimi, yani İsrail adamı, yani mənə de o cür deyil, sən İsrail'in məmurusan, Amerikanın məmurusan, o cür tanıttıraq milletin içinde ve ziddi din tanıttıraq, ziddi din, yani din ziddi olan şəxslər kimi bu hərəkətin önündə gidenleri tanıttıraq, ki necə ki, necə ki, Məşrutiyyət inqilabında və İslami inqilabda millətin dini təəssüflərindən istifadə eləmişik və çoxlu bizim kimi düşünməyənləri əzib məhv eləmişik. Ona görə, diqqət edin, namənin son bölümüdür. Deyiş adamlarımız olmalıdır. Həmən tapmalıyıq. Arayın, axtarın, tapın. Cumhuriyyə Azərbaycan, yəni sizin tərəfi deyir. Və Naxçıvanda bəzi insanları tapmalıyıq, bəzi hüquqçuları, ekspertləri, jurnalistler satın almalıyıq, onlara maddi köməklilerimiz olmalıdır, təşkilat qurmalıdırlar, ta bizim kimi düşünənləri təqdiq eləsinlər, güvəndirsinlər və bizim kimi düşünməyənləri, Güney Azərbaycanda, Azərbaycanı sevənlər, Azərbaycanı istəyənlər, dillərin, kimliklərin, hüviyyətlərini istəyənlər, yəni Güney Azərbaycan Milli Hərəkatına mənsub olanları ziddi din, ziddi məzhəb, və ziddi Peyğəmbəri İslam marif eləyək və əlmi ətvar. Yəni, 12 imamın düşməni, Peyğəmbərin düşməni, İslamın düşməni, Şiyə məzhəbinin düşməni kimi tanıttıraq və bəzimdən bunlara maddi və əmniyyəti yardım eləməliyik ki, ayaq üstə qala bilsinlər və yaşaya bilsinlər
ve canları tehdit olmasın, ta biz eləyə bilək İranı ve İslam ve İnqilabı koruyup saxlaya bilək. Nokta, bitti. Bu məktub harda mı elə, harda yayılıb? Bu məktub, Qurban Bey, baxınız, məni Təbrizdə 1995'de ki tutdular, 96'da. Bilirsiniz, mənə deyidilər, mənə Təbriz İttilaat İdarəsində, yəni Təhlükəsizlik İdarəsinin mərkəzində mu deyidilər. Dedim, mən nənəmişəm ki? Dedim, cidden mən bir iş vermişdim. Mən heç o tarixə qədər nə inqilabıydım, nə zidd inqilab. Hətta iğnənin ucu qədər məndən üçün mənim böyük babam müəllim, atam müəllim, özüm müəllim, bala qardaşım müəllim, böyük qardaşım müəllim, bizim ailəmiz bir kültürel, mədəni, fərhəngi bir ailə idi. Yox. Mən nə zidd inqilab, nə inqilabi. Yaşamışdıq. Mənim əleyhimə... Bizim efir yani, vaxtımıza çox az qalıb, Mahmudar tamam, bəy, lakanik tamam. Şeydi bu taraf. Mənim o deyidilər, bax. Dedim, mən neyləmişəm ki? Mən İran, İslam, Qur'an, anayasa çərçivəsində Azərbaycanımızın qanuni və dini haqlarını mən istəmişəm. Deyirsən, qələt eləmişsən, cəddə babından istəmişsən. Ulan, onları dini rəhbər səndən daha yaxşı bilir. Lazım olsa o istər. Yaxşı. Və fiziki cəhətdən işkəncələr və buyur ki, sən bahis olmuşsan, idarə ittilatda belə məmurlarımız bölünübdür. Sən bahis, sənin danışıqların bahis olub ki, belə məmurlarımızın içində təfrəqə bölünmə yaranıbdır. Və Təbrizdə sipahi... Sizə qarşı düz eləyiblər də, nə eləyiblər? Bəli, bəli. İstəyirəm, bu deyim, belədir. Ona görə bizləri də sən İranı deyil, yəni ciddən inancında da İranı biz bölmək məsələn istəmirik. Müsəlmanıq, Şiəyiq və İran, İslam, Quran əleyhinə iğnənin ucu qədər bir əməlimiz də olmayıbdı. Amma deyir, susmalısan, ağzını yummalısan, səndən min qədər daha yaxşı Azərbaycanı Tehranda olan dövlət tanıyır, vəzirlər, nazirlər tanıyır, rəhbər tanıyır. Kəs səsini, get cəhənnəm ol, dərsi biləcindən, qarnı bu doyucundan, özün bu ailəsini. Sən durub burada deyəndə ki, Rəfsəncani zamanında Ağaca filan adından, soyadından bir Azərbaycanlı milyarder Rəfsəncani'dən 1 milyard vam istəmişdi. Ki mənim 1 milyard varımdır. 1 milyard da siz verin. Təbrizdə 2000 nəfəri istihdam eləyəcək bir fabrikat için. Biz nə demişdi ona? Demişdilər, səncə bu fabrikanı tikinən İsfahan və Şiraz'da 2-3 milyard dolar loan al, borc alacaqsan dövlətdən. Zimnən, sən nə haqqınla dedin ki, Rəfsəncani zamanında Təbrizdə Petroşimi fabrikasının külüyü vurdular ki, bu fabrika nəylə işləyəcək? Qazla, qara nəftlə yox, qara petrolla yox, qazla. Onun külüyü vurdular, getdilər Şirazda fabrikanı. Aydındır. Sən bunları nə üçün demişsən? Sən milləti dövlət üçün, inqilab üçün, İslamın əleyhinə təhrik eləmişsən. Mənim o deyilir. Bu namə də o idi. Ona görə Güney Azərbaycanlılarımız, Naxçıvanda olan əzizlərimiz, Quzey Azərbaycanlılarımız, diqqət eləsinlər, bu rejimin iç üzünün bir sənədi idi. İç üzünün bir sənədi idi ki, bizim əleyhimiz olanları, bizim kimi olmayanları, bizə satılmayanları, dedi Allah, Peyğəmbər və Əyümey Əthar və Quran düşməni kimi. Allahın düşməni elan edildi. Ki millətin axımı bunlara kəsilməsin və bunlara da bir ay, üç ay, altı ay Təbriz zindanında darasaq ki, Peyğəmbərin düşməni idi. Allah düşməni idi, bunu asdıq. Elə adlar qoyurlar ki, fəsadə fil ərz. Yəni bu adam yeryüzündə fəsadı yayan birisi idi, eydəm oldu. Budur. Oldu Qurban bəy. Təşəkkürlər, minnətdarım. Fəqət son sizlərəm, olsun ki, Qurban bəy, mən 15 gündən bir, məndən soruşsan, mən 15 gündən bir çalışaram ki, sizin bu gözəl TV-nizdən istifadə edək, millətimizin qulluğunda olaq. İnşallah. Mən istərəsi oldum. Sağ ol. Bəlkə ən azı gələn cələsi olmayacaqam. 15 gün sonra, yəni 2 həftə sonra, təşəkkür. Yine de sizin bənaməz proqramınız dolu olmasa, mən gəlləm millətimizin... Sizin üçün həmişə bizim efir açıqdır. Öpürəm. 15 gün sonra millətimizin işləyə büyük kimi qulluğunda varıq. Sağ Allah olun. Allah kömək edəsin. Sağ olun. Qurban olum Azərbaycana və onun gözəl və başuca millətini. Buyurun. Gələcək bizim millət. Sağ olun. Əsən vətənlər, dəyərli dostlar, hörmətli xanlar və bəylər.
Bəzi adamlar deyəsən başa düşmür ki, biz nə danışırıq. Bəzi adamlar anlamır ki, bu verilişi biz niyə belə aparırıq. Başa düşənlər düşəcək, mütləq düşəcəklər. Biz Mahmudəli bəylə söhbət edirik. Siz də baxıb nəticə çıxarmağa çalışın. Cahillik çox qorxuluq xəstəlikdir. Olduqca qorxuluq xəstəlikdir. Cahillərdən, cahillikdən uzaq olun. Azərbaycanın bu günə düşməsinin, bu qardaş bayaq zəng elədi, sual verdi ki, biz necə birləşəməliyik? Birləşə bilməməyimizin kökündə cahilliyimiz, nadanlığımız durur. Biz o zaman birləşəcəyik ki, biz sabahlanaq. Bizim dünya görüşümüz bu dünyanın şərtlərinə uyğun olsun. Ətrafımızda baş verənləri düzgün anlayaq, düzgün qiymətləndirək, nağıllara uymayaq. Gedib pirdən, putulkadan, nə bilim, qaroşdan imdad diləməyək. Bir dənə odur, bəs daha ikincisi yox. Bir dənə odur, o deyib ki, Quranda, məndən istə. Deyilmi, və qoşundakı Hüseyin Qulu kişidən istə. Hə? Deyil, məndən istə. Bu qədər açıq, bu qədər gözəl, bu qədər mükəmməl bir dini olan xalq, əgər bugün bu vəziyyətdədirsə, görün, din gəlməmişdən qabaq biz nə halda olmuşuq, ilahi. Məsələ budur. Bütün yerə deyirəm, problemlərimizin kökündə dinsizliyimiz, Allahsızlığımız, mənəviyyatsızlığımız, imansızlığımız durur. Amma yol var axı, yol var. Allah insanı aqili muxtar yaradıb. Allah bizə ağıl veribdir ki, düşünəsən. O şey ki, ağlı baba atmır, inanma, qəti, heç var, qəti. Bir başqasının dediyi sənin üçün Quran ayəsi deyil. Şübhələndinsə, ağıl Allaha insan verib, Allah ağlı insana verib ki, şübhələnsin. Müddə şübhələnin. Mən qurban məmməti danışıram ha burada. Mütləq mənim dediklərimə şübhə ilə yanaşın. Özünüz bir ağlınıza qoyun təhlikdə müzakirə edin ki, bu adam öyle bir söz dedi. Bu ağla batan da yoxsa yox. Bu mümkündür mü böyle bir şey olsun? Mən ayda dərsdən vətənlər, dəyərli dostlar, sonda bir söz deyim. Quran-ı Kerimdə Allah-u Teala belə bir ayə var. Deyə ya Peyğəmbər, səndən möcüzə istəyirlər. Sevgili Peyğəmbərimiz təbad aparır, inanmırlar, qəbul eləmirlər. Deyilə bizə möcüzə görsək ki, sənə inanaqsan, Peyğəmbərsən. Deyə ya Peyğəmbər, səndən möcüzə istəyirlər. Deyə ki, məndən əvvəl gələnlər möcüzələr görsətdilər. İnandınız mı? Babalarımızdan belə görmüşük deyə inanmadınız, inkar etdiniz, rədd etdiniz. Mənim heç bir möcüzəm yoxdur, yeganə tək möcüzəm Qur'an-ı Kerimdir. Sabada olmayan, yazı pozu olmayan bir adam günlərin bir günü qalxır ayağa bu qədər 1 milyar 400 milyon insanın 1400 ildə inandığı bu qədər gözəl səslənən, nəzmlə, xüsusi bir riyazi düstura, quruşa malik olan bir kitab qoyur ortalığa. Bundan böyük nə möcüzə istəyirsən? Və deyir, bundan sonra möcüzə olmayacaq. Eşidirsiniz məni? Asıl qulağı da eşidin. Quran-ı Kerimdən sonra möcüzə olmayacaq. Ola bilməz. Ay, nə bilim, bundan qaba filankət belə dedi, belə oldu. Filankət beyanət elədi. Ya bugün, asaba belə olacaq. Filankət gələcəyə görür, qeybi bilir, deyir. Hamısı bunların şeydir də, möcüzədir. Ha, el şeylə danışırlar ki, yəni insan ağlı batmayan, dünyanın fiziki qanunlarına uyğun olmayan istənən hərəkət möcüzədir. Amma Quran deyir ki, axırıncı möcüzə Quran-ı Kerimdir. Bundan sonra möcüzə olmayacaq. Ona görə Qurandan başqa heç nəyə, heç nəyə inanmayın. Quran Allah və ağlınızın sizə verdiyi məntiqi nəticələr. Gecəniz xeyrə qalsın. Allah manda qalın. Özünüzdə müğayət olun. Sabah inşallah Emin Eminbəyli ilə Azərbaycandakı vəziyyəti və vacib olan islahatları müzakirə edəcəyik. Hələlik.